Azərbaycanda yeraltı işlərdə, incəsənətin xüsusi sahələrində, həmçinin əmək şəraiti xüsusilə zərərli və ağır olan işlərdə işləyənlərin pensiya kapitalı tələbi aşağı indirilir. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev parlamentin ötən gün keçirilən iclasında əmək pensiyaları haqqında qanunun birinci oxunuşda müzakirə zamanı deyib. Komitə sədri bildirib ki, pensiyaya çıxma şərtləri yumşaldılır. Güzəşli şərtlərlə yaşa görə pensiya hüququnun təsbit edildiyi 9.1-ci maddədə pensiya kapitalı və 25 il sığorta stajı tələbinin biri ləğv edilir. Pensiya kapitalı tələbi 34.560 manata indirilir. Hazırda bu rəqəm kişilər üçün 48.960 manat, qadınlar üçün isə 63.360 manatdır. Gözlənilən ödəniş aylarının sayı 144 indirilir. Hazırda bu rəqəm kişilər üçün 204 ay, qadınlar üçün 264 ay təşkil edir. Nəticədə pensiya məbləği artırılır. İki şərt, ümumi staj və ya kapital və xüsusi iş stajı qarşılığında 5 il erkən pensiya hüququ verilir. 9.1, 9.2 və 9.3-cü maddələrə edilən təklif əsasən kişilərlə qadınların pensiya yaş həddi eyniləşdirilir ki, bu da qanunun fəlsəfəsindən və təməl prinsiplərindən qaynaqlanır. Bəzi həkimlərin maaşları 2 dəfəyə də artırılacaq. Bunu mayın 2-sində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev 2021-ci ilin yekunları və 2022-ci ilin ilk 3 ay üzrə fəaliyyətlə bağlı keçirilən mətbuat konferansında deyib. O bildirib ki, 17 ixtisas üzrə çalışan həkimlərin əmək haqqını artım 2 dəfəyə dək təşkil edəcək. Həmin ixtisas üzrə siyahı aşağıdakı kimidir. Həkim allergoloq, həkim psixiatr, həkim dermatovenoroloq, həkim oftalmoloq, həkim endokrinoloq, müalicə bədən tərbiyyəti üzrə həkim, həkim fizioterapevt, həkim pulmonoloq, həkim infeksionist, həkim revmatoloq, həkim kardioloq, həkim terapevt, həkim narkoloq, həkim toksikoloq, həkim nevroloq, həkim travmatoloq, ortoped, həkim pediatr. Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev 1941-1945-ci illərdə İkinci Dünya Müharibəsində iştirak etmiş şəxslərə, həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul-arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə bir dəfəlik maddi yardım verilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla 1941-45-ci illərdə İkinci Dünya Müharibəsində iştirak etmiş şəxslərə 1500 manat məbləğində İkinci Dünya Müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul-arvadlarına həmin dövrdə arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə İkinci Dünya Müharibəsi illərində döyüş cəbhələrinin arxa hüdudları yaxud döyüşən donanmaların əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafiyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərinə İkinci Dünya Müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və döyüş nişanı ilə təltif edilmiş şəxslərə habelə Leningrad şəhərinin mühasirəsi iştirakçılarına 750 manat məbləğində bir dəfəlik maddi yardım veriləcək. Sərəncama əsasən 2022-ci il dövlət büdcəsində nəzərdə tutulmuş prezidentin ehtiyat fondundan 3,5 milyon manat ayrılıb. Qeyd olunan ödənişlər may ayının 9-una qədər ödəniləcək. Azərbaycanda həkimlərin əmək haqqlarının artırılaraq 1000 manata çatdırılması nəzərdə tutulur. Bunun mayın 2-sində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyev 2021-ci ilin yekunları və 2022-ci ilin ilk 3 ayı üzrə fəaliyyətlə bağlı keçirilən mətbuat konferansında deyib. O bildirib ki, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi Publik Hüquqi Şəxsinin tabeliyindəki tibb müəssisələrində çalışan səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydasında dəyişiklik edilməklə 31 ixtisas üzrə çalışan həkimlərin aylıq əmək haqqlarının bütün məcburi tutulmalardan sonra tam məbləğinin 1000 manata çatdırılması nəzərdə tutulur. Bundan başqa, reanimasiya, intensiv terapiya və digər şöbələrdə çalışan həkimlərə həm gecə, həm də gündüz növbəsi zamanı tibbi xidmət göstərilən hər pasiyent üçün 5 manat ödəniləcək. Digər bir yenilik isə tibb işçilərinə güzəşli ipoteka kreditlərinin verilməsi ilə bağlıdır. Zaur Əliyev qeyd edib ki, bununla bağlı icbari tibbi sığorta üzrə dövlət agentliyi tərəfindən təkliflər hazırlanıb. Təkliflərdə güzəşli ipoteka kreditindən istifadə etmək hüququ əldə etmək üçün gənc ailənin üzvü olaraq ən az 3 il dövlət tibb müəssisələrində tibbi fəaliyyətlə məşğul olmaq tələbi var. Eyni zamanda gənc ailənin üzvü olmayan tibb işçilərinin güzəşli ipoteka kreditindən yararlanması üçün ən azı 15 il dövlət tibb müəssisələrində tibbi fəaliyyətlə məşğul olmaq tələbi irəli sürülüb.
o xidmətlər zərfinə edilən dəyişikliklərdən də danışıb. Bildirilib ki, hazırlanmış yeni layihədə daha 700 tibbi xidmətin xidmətlər zərfinə daxil edilməsi nəzərə tutulur. Zahir Əliyev Şuşadan sonra işğaldan azad olunmuş 6 ərazidə, Ağdam, Kəlbəcər, Cəbrayıl, Zəngilan, Qubatlı və Hadurtda da modul tipli xəstəxanaların açılmasının nəzərdə tutulduğunu da bildirib. Əmək pensiyasının və əmək pensiyasının əlavələrinin ödənilməsinin dayandırılması qaydası məlum olub. APA xəbər verir ki, bu, Baş nazir Əlisadovun qərarı ilə təsdiqlənən əmək pensiyalarının təyin edilməsi, hesablanması, yenidən hesablanması, bir növdən başqa növə keçirilməsi və ödənilməsi qaydasında əksini tapıb. Qərar əsasən, əmək pensiyasının və əmək pensiyasının əlavələrinin ödənilməsi qanunun 37.8-ci maddəsi ilə müəyyən edilmiş hallar aşkar edildikdə dayandırılır. Həmin hallar aşağıdakılardır. Əmək pensiyacısı vəfat etdikdə, əmək pensiyasının dul arvadı əri yeni nikah bağladıqda, bu qanunla müəyyən edilən əmək pensiyasına və əmək pensiyasına əlavələrin verilməsi şərtlərinə uyğun olmayan hallar yarandıqda, qaydaya əsasən, aşağıdakı elektron informasiya sistemlərində və ya ehtiyatlarında həmin hallara dair təsdiq edici sənədlər və ya məlumatlar mövcud olduqda, pensiya al sistemi tərəfindən əmək pensiyasının ödənilməsi avtomatik olaraq dayandırılır. Nazirliyin mərkəzləşdirilmiş elektron informasiya sistemində sosial müavinət alan şəxslər barədə məlumat, əlli olan şəxslər barədə məlumat, əmək müqaviləsi bildirişi üzrə məlumat, Ədliyyə Nazirliyinin vətəndaşların vəziyyət aktlarının avtomatlaşdırılmış qeydiyyat informasiya sistemində isə əmək pensiyasının ölüm haqqında şəhadətnaməsi, əmək pensiyasının dul arvadının yeni nikaha daxil olması haqqında şəhadətnamə, Dövlət İmtahan Mərkəzinin şagird məzun və tələbə məzun dövlət elektron məlumat sistemində və dövlət qulluqçuları reyestrində isə təhsil müəssisələrində əyani təhsil alan şəxslərin təhsil müəssisəsindən xaric edilməsi barədə məlumat, dövlət qulluqçularının yenidən dövlət qulluğuna qəbul edilməsi barədə məlumat, Dövlət Miqrasiya Xidmətinin Vahid Miqrasiya Məlumat Sistemində əmək pensiyasının Azərbaycan Respublikasının vətəndaşlığından çıxması barədə məlumat, əmək pensiyası ödənişlərinin dayandırılmasına səbəb olan hallar aradan qaldırıldıqda, şəxs bu qaydaya bir nömrəli əlavə ilə müəyyən edilmiş formada ərizə ilə müraciət edir, həmin ərizə pensiya al sisteminə daxil edilməklə, onun əmək pensiyası uyğuna bu qaydanın tələbləri nəzərə almaqla yenidən baxılır. Azərbaycanda hərbi qulluqçulara yaşa görə əmək pensiyası təyin edilməsi qaydasında dəyişiklik edilib. Bununla bağlı əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsi parlamentdə qəbul edilib. Sənəddə qeyd edilib ki, hərbi qulluqçulara yaşa görə əmək pensiyası hərbi xidmətdən buraxıldıqdan sonra təyin olunacaq. Aşağıdakı şəxslər istisna olmaqla, hərbi qulluqçu kimi yaşa görə əmək pensiyası təyin olunduqdan sonra yenidən hərbi xidmətə qəbul edilmiş əmək pensiyalarının əmək pensiyasının sonuncu təminat xəstəliyinə görə yenidən hesablanmasına yol verilmir. Hərbi xidmətə yenidən qəbul edildiyi tarixdən ən azı 72 ay xidmət etmiş şəxslər, məhkəmənin qanunu qüvvəyə minmiş qərarı ilə hərbi xidmətə bərpa edilmiş şəxslər, hərbi xidmət vəzifələrini yerinə yetirərkən həlak olmuş şəxslər, ali zabit heyətinə aid şəxslər. Qüvvədə olan qanun əsasən hərbi qulluqçulara əmək pensiyası hərbi xidmət dövründə deyil, hərbi xidmətdən buraxıldıqdan sonra təyin olunur. Əmək pensiyası təyin olunduqdan sonra hərbi xidmətini davam etdirən əmək pensiyacılarının pensiyası sonuncu təminat xəstəliyinə görə yenidən hesablanmır. Bu kateqoriyadan olan şəxslərin əmək pensiyası yalnız fərdi hesablarının qeydə alınmış sığorta pensiya kapitalına görə yenidən hesablana bilər. Qanuna dəyişiklik layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.